Xədat bərabərsizliyi verilib. Bərabərsizliyin neçə tam həlli var? İlk öncə bərabərsizliyin sıfırlarını tapaq. Diskriminant bərabərdir b kvadrat minus 4ac və x1 2 bərabərdir mənfi b plus minus kök altı d bölünsün 2a. Deməli, x1 2 bərabərdir mənfi mənfi 4 olacaq müsbət 4 plus minus kök altı 4-ün kvadratı çıxılsın. 4 vurulsun, 1 vurulsun, mənfi 2 olacaq müsbət 2. Bölünsün, 2 vurulsun, 1. Bərabərdir 4 plus minus. Kök altı 24 bölünsün, 2. Kök altı 24-ü 4 vurulsun, 6 kimi yazsaq. 4 plus minus 2 kök altı 6 bölünsün, 2. Bərabərdir 2 plus minus kök altı 6 alarıq. Tənliyin deməli kvadratik ifadənin daha doğrusu kökləri x çıxılsın 2, üstə gəl olduğu üçün çıxılsın kök altı 6 və x çıxılsın 2, çıxılsın kök altı 6 olduğu üçün üstə gəl kök altı 6. Kiçikdir 0. Sıfırları qeyd edək 2 minus kök altı 6 və 2 üstə gəlsin kök altı 6. Kök altı 6-nın tam hissəsi 2-dən 2-dir. Deməli ümumilikdə bu ifadə 4 tamdan çox edər. Nümunə olaraq 5 götürsək və ifadədə yerinə yazsaq, yəni cavab müsbət olar, mənfi və müsbət. Bizə lazım olan hissə 2 çıxılsın kök altı 6 ilə 2 üstə gəlsin kök altı 6 aralığıdır və bu aralıqda neçə tam ədəd olduğunu baxaq. Deməli, kök altı 6 təxminən 2 tam onda 3 götürsək, mənfi 0 tam onda 3 edər. Və 2 tam onda 3 götürsək, təqribi qiymət olaraq əlbəttə ki, 4 tam onda 3 edər. 0, mənfi 0 tamla 4 tam onda 3 arasındakı tam ədədlərin sayı mənfi 0 tamdan sonra gəlir 0, 1, 2, 3 və 4. Deməli, 5 dənə tam qiymətini tapmış ola bilərik. Doğru cavabımız 5.